Salam aleyküm. Nə tərsiz? Nə var, nə yox? Yəni xoş gəlmisən. Xoş gördük dayı, nə tərsiz? Tanıyaq da, tanıyaq. Mən Nəsif dayı, nəvəsiyəm. Maşallah. Maşallah, gününüz olsun. Dərd. Sağ ol, siz nə varsınız? Sizi paylaşsam olar? Paylaşsam olar səhifədə, internetdə. Kəndimizin səhifəsində. Niyə olmur ki? Ay canım, sağ olsun. Niyə olmur? Kəndimizin hörmətli ağsaqqallarına həmişə borcumuzdur. Yada salmaq, Heç xatırlatmaq. olmayasın. Sağ olun dayı. Yaxşı sözlər həmişə insana lazımdır. Ağsaqqal həmişə insana lazımdır. Ağsaqqalın sözü başa düşənə şirin olur, dadlı olur. Maşallah olsun. Sizi də ağsaqqal kimi yaşayasınız, görəsiniz, maşallah. Sağ olun dayı, canın sağ olsun. Allah sizə ömür versin.